inflyasiya elə bir həm mövzu olaraq, həm proses olaraq elə bir mövzudur ki, bu cəmiyyət həyatının bütün sahələrinə öz təsirini göstərir. Və yalnız iqtisadiyyatdan qaynaqlanmır, həm də idarə etmədən qaynaqlanır. Nəticələri isə cəmiyyət üçün, cəmiyyətin bütün təbəqələri üçün, xüsusilə cəmiyyətin az gəlirli təbəqələri üçün çox ağır təsir göstərən bir prosesdir. Ümumiyyətlə, yəqin ki, ənənəvi olaraq bu sualdan başlamalıyıq. İnflyasiya nədir? Bununla bağlı iqtisadi ədəbiyyatlarda da müxtəlif yanaşmalar ola bilər. Ancaq iki yanaşma çox önəmlidir. Birincisi, inflyasiya iqtisadiyyatda, cəmiyyətdə qiymətlərin artımını xarakterizə edir. Lakin söhbət hər cür qiymət artımından getmir. Bu, ümumi qiymət artımından söhbət gedir. Yəni, cəmiyyətdə olan məhsulların, məhsulların qiymətlərində bir ümumi artım var və yaxud məcmu tələb və təkliflə bağlı baş verən prosesləri əks etdirir. Məsələn, əgər deyilirsə ki, ötən il rəsmi məlumatlara görə Azərbaycanda 14,4% bir inflyasiya var. Yəni, bu rəsmi açıqlanmış bir rəqəmdir. Bu, o demək deyil ki, iqtisadiyyatda olan, yəni cəmiyyətdə olan bütün mal və xidmətlərin qiyməti 14% artıb. Əslində, biz indi inflyasiyandan səbəblər hesablanmasından danışanda qeyd edəcəyik. Bu, hesablanması üsulundan da asılıdır. Bu, o deməkdir ki, cəmiyyətdə olan ümumi olaraq qiymət artımı 14% təşkil edib. Ancaq bu dövr ərzində ayrı-ayrı məhsullarda ola bilər qiymət artımı baş verməyib. Hətta ola bilər qiymətlər azalıb. Bəzi məhsullarda qiymət artımı 20% və ondan daha çox ola bilər. Bir qrup məhsullarda isə elə deyək ki, 5%, 10%, 15% qiymət artımı olub və bu da müşahidə olunur. Yəni, bütün hallarda inflyasiya ümumi qiymət artımını xarakterizə edir və yaxud bunun çevrilmiş bir formasını desək, inflyasiya pulun alıcılıq qabiliyyətinin aşağı düşməsidir. Bu, daha dəqiq prosesi ifadə edir. Nədən ibarətdir? Məsələn, bir ailə təsərrüfatı, yəni bir ailə aldığı əmək haqqı ilə fərz edək 1000 manat əmək haqqı alır. İnflyasiya dövründə o, 1000 manatla əvvəlki il aldığı mal və xidmətlərin həcmi ilə, fiziki həcmi ilə, növbəti ildə aldığı mal və xidmətlərin həcmi fərqli olur. Yəni, əvvəlki il daha çox 1000 manata mal və xidmət əldə edə bilirdi. Ancaq indi onların fiziki həcmi azalır. Baxmayaraq, yenə 1000 manatla bu malı əldə etmiş olur. Məsələn, 5 mallıq bir ölkə götürsək ki, yəni ölkədə, cəmiyyətdə cəmi 5 məhsul var və bu 5 məhsulun qiymətində baş verən dəyişikliklər müqayisə olunursa, fərz edək ki, 100 manata bu 5 məhsulun hər birinə müvafiq miqdarda ev təsərrüfatı əldə edir bir ailə. Ancaq növbəti ildə, növbəti ayda, daha doğrusu fərz edək ki, artıq qiymətlərin ümumi qalxımı nəticəsində bu mallardan birindən ev təsərrüfatı imtina edib, yaxud miqdarı azaldır. Niyə? Çünki digər malların qiymətində qalxım baş verir. Və nəticədə ev təsərrüfatı bu 5 malın 5-dən deyil, onun 4-dən qaynaqlanır və yaxud 5-ini də alsa onların daha az miqdarını əldə etmiş olur. Ancaq başqa bir hal da ola bilər. Ola bilər ki, bu dövr ərzində bu mallardan birinin qiymətində qalxım baş verib, digər bir malın qiymətinə eyni qədər azalma baş verib. Və bir malla digər malın qiymətindəki bu qalxım enmələr bir-birini tarazlaşdırdığından yenə də onun 100 manat aldığı malların miqdarı bərabər olub. Deməli, biz bu halda deyirik qiymət qalxımı baş verməyib. Baxmayaraq ki, bir məhsulda qiymətin artımı olub, digər məhsulda da qiymətin enməsi baş verib. Yəni, bu baxımdan nədən və necə baş verməyindən asılı olmayaraq, biz hesab edirik ki, əgər ölkədə ümumi qiymət artımı varsa, müşahidə olunursa, bu eyni zamanda pulun alıcılıq qabiliyyətinin aşağı düşməsidir və bunun nəticəsində də inflyasiya prosesi baş verir. Bu, inflyasiya haqqında ümumi bir məlumat kimi. İndi onun təbii ki, növləri və digər səbəbləri haqqında danışacaq, ancaq bir qədər niyə biz onu sosial-siyasi proses adlandırırıq? Buna keçim, sonra keçək onun sırf iqtisadi hesablamaları və digər tərəfinə. İqtisadi prosesin olması aydındır. Söhbət resurslardan, mal və xidmətlərin qiymətinin artmasından və digər elementlərdən gelir. Və aydın məsələdir ki, iqtisadiyyat cəmiyyətin bir mühüm elementidir və orada baş verən bütün proseslər bu və ya digər formada əhalinin sosial rifahına öz təsirini göstərir.
qiymət artımı zamanı nə baş verir? İnflyasiya zamanı. Birincisi, qiymət artıbsa və buna uyğun olaraq əhalinin gəlirlərində artım müşahidə olunmursa, nə baş verəcək? Əhalinin alıcılıq qabiliyyəti aşağı düşəcək. Bu birinci və çox önəmli bir məqamdır. Əhali əvvəlkindən daha az istehlak etməli olacaq, fiziki həcm baxımından. Baxmayaraq ki, əlindəki pul yenə eyni məbləğdir, ancaq daha az istehlak etmiş olacaq. Bu, rifahın pisləşməsi deməkdir, rifahın aşağı düşməsi deməkdir. Ən önəmlisi başqa bir tərəfə, bu sosial tərəfidir, rifah aşağı düşür. Hələ biz onun sadəcə olaraq, belə deyək ki, digər amillərin sabit qalması şərti ilə deyirik. Ancaq eyni zamanda nə baş verir? Əhali daha az istehlak edirsə, mallara tələb azalır. Mallara tələb azalması istehsal prosesinin azalmasına gətirib çıxarır və özündən doğuran iqtisadi, sosial proseslərin bir zəncirvari, belə deyək, ardıcılığı baş verir. Sosial nəticələr də özdə burada çox vacib bir məqam var. Öz-özlüyündə inflyasiya bir proses olaraq iqtisadiyyatda təbii bir proses olaraq da gedir. Bizi maraqlandıran onun hansı səviyyədə olmasıdır. Yəni, fərz eləyək ki, puldan danışırıqsa, pul iqtisadiyyatda nə rolunu oynayır? İnsanın qan damar sistemi, insan bədənində nə rolunu oynayırsa, pulun rolu da ondan ibarətdir. Normalda bizim bədənimizin bir təzyiqi var. Normal təzyiq. Elə deyilmi? Təbii təzyiq. Hər bir insanın özünə məxsus bir təzyiqi var. İnflyasiya da elədir. Normalda iqtisadiyyat üçün bir təbii inflyasiya səviyyəsi var. Və onun qalxması, hansı həddə qalxmasının nə cür təsir göstərdiyi o reaksiyada çox önəmlidir. Buna biz qayıdacağıq. Ancaq mənim üçün önəmli olan prosesin həm də siyasi tərəfini izah etməkdir. Sonra keçək iqtisadi proseslərin mahiyyətinə. Niyə biz onu siyasi proses adlandırırıq? İki mühüm səbəb var burada. Birincisi, inflyasiya bir idarə etmə prosesinin nəticəsidir. Bunu da yadda saxlayaq. İnflyasiya hər zaman iqtisadiyyatla bağlı qəbul olunan qərarlar və onların iqtisadiyyata təsirləri nəticəsi olaraq ortaya çıxır. Əgər iqtisadiyyatda idarə etmə prosesləri doğru getmirsə, bu inflyasiya yaradacaq. İndi mən onu Azərbaycan timsalında da deyəcəm, bu hansı formada özünü göstərir. İkincisi isə inflyasiya dövlətin, hökumətin üzərinə düşən əsas funksiyalardan biri olduğuna görə, işsizlik, inflyasiya və sair məsələlər. Hökumət hər zaman inflyasiya göstərişdə manipulyasiya etməkdə maraqlı olur. Əgər burada müstəqil qiymətləndirmələr yoxdursa. Bu prosesin faktiki üzərindən keçək. Məsələn, rəsmi elan olmuş rəqəmlərə görə ötən il Azərbaycanda inflyasiyanın səviyyəsi 14,4% olub. Əvvəlki il 12% olub. Əvvəlki illər daha aşağı, yəni 2,4%lik bir inflyasiya olub. İndi cəmiyyətə biz bunu elan edəndə ki, və yaxud cəmiyyət bu məlumatı eşidəndə ki, ötən il cəmi 14,4%lik bir inflyasiya olub. Reaksiyalar nədən ibarət? Axı, cəmaət öz cibində bunun tamam başqa bir səviyyəsini hesab edir. Hesab edir ki, yox, qiymət artımları çox. Zaten biz marketlərə gedəndə gördüyümüz qiymət artımı tamam fərqlidir. Elə məhsullar var ki, biz orada 2 qat qiymət artımını görürük, əvvəlki illə müqayisədə. Əlavə olaraq hökumət elan edir ki, ötən il ərzaq məhsullarında 19%lik artım olub, qeyri-ərzaq məhsullarında 12%lik artım olub, təqribən 12%lik bir artım və sair kimi proseslər və nəticədə hardasa orada digər xidmətlər də var və sair var. Nəticədə orta qiymət artımı 14,4% olub. Onda bizim gördüyümüzlə, cibimizdə hiss etdiyimizlə, canımızda hiss etdiyimizlə real baş verən proseslər arasında bir ziddiyyət hiss olunurmu? Olunur. Bəs onda niyə elan olunan rəqəmlər bizə kiçik görünür? Bu artıq inflyasiyanın hesablanması üsulları ilə bağlıdır ki, biz nə deyirik? İnflyasiya ölkədə ümumi qiymət artımını xarakterizə edilir. Bundan əlavə də qiymət indeksləri var. Yəni, inflyasiyanın qiymət artımlarını öyrənmək üçün bir neçə qiymət indeksləri var. Yeri gəlmişkən onu qeyd edək. Məsələn, ümumi daxili məhsul deflyator deyilən bir qiymət indeksi var. Onun öz məqsədi var. İstehlak qiymətləri indeksi deyilən bir indeks var. Daha çox əhaliyə inflyasiya deyəndə biz buradan danışırıq. İstehlak qiymətləri indeksindən. İstehsalçıların topdan satış qiymət indeksləri var. Müxtəlif növ. Yəni və s. var. Yəni bu indekslərin hamısı ölkədə ümumi qiymət artımlarını xarakterizə etmək üçün sahələrdən asılı olaraq.
Ancaq istehlak qiymətləri indeksi daha çox istifadə olunan və əhaliyə təsir baxımından önəmlidir. İndi ümumi qiymət artımı il ərzində ölkədə əhali tərəfindən istehlak olunan malların siyahısına baxın. Bu çox geniş bir siyahıdır. Bu malların hansıları qiymət indekslərinin hesablanmasında qiymət səbətinə daxil ediləcək? Nələr və nə qədər daxil edilməlidir? Bu sual çox önəmlidir, elə deyilmi? Və burada ilkin manipulyasiya imkanı yaranır. Biz səbətə nə qədər məhsul daxil edək və hansı məhsulları daxil edək? Bu birinci element. Önəmli olan nədən ibarətdir? Bir cəmiyyətin, yəni il ərzində istehlak olunan mallarda xüsusilə əhaliyə təsir göstərə bilən, yəni əhalinin istehlakında daha böyük xüsusi şəkiyə malik malları daxil etməliyik. Məsələn, bu gün Azərbaycanda inflyasiyanın hesablanması üçün, istehlak qiymətləri indeksinin hesablanması üçün 560-dan çox məhsuldan istifadə olunur. 560-a yaxın. Bu 560-a qədər mal və xidmət hamısından əhali eyni dərəcədə istehlak edirmi? Təbii ki, yox. Orada elə mal və xidmətlər var ki, əhalinin ümumi istehlakında onun payı 1%-dən belə aşağıdır. Ancaq bu istehlakın aşağı olanlar nə qədərini biz orada daxil edək? Bu sual doğurur. Ayrı-ayrı ölkələrdə bu səbətin miqdarı getdikcə aşağıya doğru gedir. Məsələn, qonşu Türkiyədə bu təqribən 300-dən bir qədər 330 məhsul, əgər zənni məni aldatmırsa, təqribən belə bir mal və xidmətlər qrupudur. Yəni, onların içərisindən daha vaciblər seçilir və buradan yaranan bir manipulyasiya elementi var. İkinci bir element, ən önəmli element. Bu məhsullar səbətə daxil etdikdən sonra biz müəyyən etməliyik ki, əhalinin istehlakında bunların xüsusi şəkisi nə qədərdir? Xüsusi şəklinin müəyyən edilməsi var, hər bir məhsul qrupu üzrə. Bilirikmi o şəkil nədən ibarət? Hökumət bunu açıqlamır. Yəni, dünya ölkələrinin bir çoxunun, əksəriyyətinin siz, belə deyək, statistik komitələrin və yaxud Mərkəzi Bank saytlarına girsəz, siz həmin o istehlak səbətinin, zənbilinin, məhsulların tərkibini də görərsiniz, xüsusi şəkillərini də görərsiniz. Bizdə bu məlumat açıqlanmır. Hansı xüsusi şəkillə daxil edilib? Bu xüsusi şəklin bir balaca dəyişdirilməsi ilə qiymət indeksində biz əlavə bir nəticəni istədiyimiz istiqamətə yönləndirə bilirik. Bu da çox önəmlidir. Yəni, bu ikinci bir manipulyasiya imkanıdır. Və üçüncüsü, eyni məhsuldan çox sayda bazarda təklif olunur. Elə deyilmi? Məsələn, ət. Ən müxtəlif ətlər satılır, müxtəlif qiymətlərə. Və yaxud makaron məmulatlarından deyək və yaxud digərindən deyək. Qiymətlərin müşahidə olunması zamanı bunlardan istifadənin səviyyəsi nə dərəcədə doğru qiymətləndirilir? Nə dərəcədə toplanan informasiyalarda bu çeşid müxtəlifliyi və o qiymət dəyişikliyi orada öz əksini tapır? Bu da çox önəmli bir məsələdir. Yəni, bizə təqdim olunan inflyasiya rəqəmləri nə qədər doğru olub olmaması, qiymət müşahidələrinin nə qədər doğru olub olmamasından qaynaqlanır, birincisi. İkincisi, artıq bunlar hamısı idarə etmə və hesablama məsələləri kimi görünür. Ancaq burada başqa çox önəmli bir məqam var. İnflyasiyanın səviyyəsinin yüksək olması narahatlıq doğurur. Əhali bunu hiss edir. Ancaq həm də bu bir siyasi proseslərə təsir göstərən elementdir. Hökumət nə qədər işsizlik məsələsi, məşğulluq məsələsi önəmlidirsə, eyni dərəcədə inflyasiya məsələləri var. Bir tərəfdən bu, iqtisadiyyatda doğru idarə etmənin təmin olunması baxımından, zəruri informasiya baxımından bunun doğru olması önəmlidir. İkinci bir tərəfdən isə inflyasiya səviyyəsinin yüksək olması hər zaman narazılıq yaradır və hökumət hardasa onun daha aşağı səviyyədə göstərilməsinə maraqlıdır. Prosesi aradan qaldırmaq yolu nədən ibarətdir? Bu, yəni belə deyək də, əhalinin yaşadıqları ilə ona təqdim olunan arasında bir ziddiyyət yaranır. Onun aradan qaldırılmasının yeganə yolu nədən ibarət olur? Cəmiyyətdə alternativ qiymət müşahidələri və inflyasiya hesablanması mexanizmləri olur, institutları olur. Bizdə bu gün o yoxdur. Və biz ona görə hökumətin təqdim etdiyini məlumatlardan istifadə etməyə maraqlıyıq və bir də öz müşahidələrimizə. Öz müşahidələrimizlə bütün bu prosesləri tam müşahidə etməyə imkan vermir. Yəni, bu baxımdan hökumət siyasi qərarlar qəbul etməsi baxımından inflyasiyanın səviyyəsini aşağı salmaqda hər zaman maraqlıdır. Eyni ilə işsizliyin səviyyəsi və digərləri. Çünki hökumət üçün əsas hesabat göstəriciləri bunlardan ibarətdir. Ancaq indi bir inflyasiyanın təsirlərinə gələndə də və niyə aşağı salınmasına maraqlıdır? Bayaqlar dedik. Əslində, inflyasiya elə bir prosesdir ki, bayaqlar mən onu qan təzyiqi ilə müqayisə elədimsə, inflyasiyanın təbii bir səviyyəsi var, qiymət artımının ki,
qəbul olunur ki, ölkələrdə bu normal bir prosesdir. Əvvəllər 2 dedilər, indi hətta bəzən 3-4%-ə qədər normal təbii inflyasiya hesab olunur. Bu iqtisadiyyata stimullar verir. Bundan əlavə müəyyən bir, belə deyək, sürüşən inflyasiya və yaxud çox mülayim inflyasiya deyilən bir inflyasiya var. Biz bunu adətən 10%-ə qədər hesab edirik, yəni bir rəqəmli ifadə olunan. Təhlükəlidir, bu da deyil. Bu da təhlükəli hesab olunmur. Bu adətən, məsələn, inkişaf etmiş, dayanıqlı iqtisadiyyata malik ölkələr üçün bu artıq yüksək inflyasiyadır. Məsələn, Amerika Birləşmiş Ştatları, Qərb Avropalar üçün 5-6% inflyasiya bu artıq çox ciddi bir inflyasiya hesab olunur. Bizim iqtisadiyyat kimi, bizdəki iqtisadiyyat kimi malik olan ölkələr üçün bu təhlükə hesab olunmur. Niyə? Çünki zaten iqtisadiyyatın mahiyyəti etibarı ilə bu proses qaçılmaz olur. İqtisadiyyatın strukturu tarazlı deyil. Ona görə də burada bu cür qiymət və əksinə hətta bu bir qədər də hətta stimullaşdırıcı xarakter daşıya bilər. Baxmayaraq ki, əhali üçün müəyyən ciddi problemlər yaradır. Özdə 5-6%lik inflyasiya bu heç də az deyil, 9%lik heç də az deyil. Ondan sonra bir qayaqçı adı var, 4 nala çapan bir inflyasiya deyirlər tərcümədə. Artıq bu 10%-dən çox, 20% çox və hərdəsə illik 20-25%-ə qədər olan bir inflyasiyadır. Bu artıq təhlükədən xəbər verir. Bu təhlükəlidir. Bu iqtisadiyyat üçün doğrudan da iqtisadiyyatda çox ciddi natarazlıqların olduğunu xəbər verir və prosesin dinamikasını saxlamaq çox çətindir. Və nəhayət ondan sonra 100%-dən çox ötən bir inflyasiya varsa, hətta bəzən bu 1000%-ə çatır, bu hiperinflyasiya adlanır. Elə qan təzyiqi ilə götürsək, baxın, normalda 80-in 120-yə bir insan üçün normal təzyiq sayılırsa, o təzyiq bir balaca qalxan kimi, 130-a qalxan kimi artıq adam özünü narahat hiss eləməyə başlayır. 135-i zadı keçəndə artıq insanın başı fırlanır, başı gicərlənir. 160-ı keçdisə artıq insanın çox ciddi bir təhlükələri var. Ancaq bəzən görürsən 200-ə də qalxıb onu yaşadan olur. Eyni ilə inflyasiya üçün də bu proses xarakterikdir. Yəni ona görə də təbii ki, hiperinflyasiya şəraitində cəmiyyətlər bunu yaşayıb. Misallar da var elmdə. Məsələn, təsəvvür edək ki, 90-cı illərdə Yugoslaviyada artıq hiperinflyasiya halında qiymətlər gündəlik deyil, saatla qalxır. Saat, hər saatdan bir qiymətlərin qalxması baş verir. Azərbaycan üçün ən yüksək inflyasiya 1994-95-ci illərdə olub. 1000% ötən bir inflyasiya yaşamışıq. Özünə məxsus səbəblər var. Elə gəlir burada inflyasiyanın yaranma səbəbləri nədən ibarətdir? Nədən yaranır inflyasiya və bu prosesi idarə etmək və yaxud diqqətə salmaq bu qədər mi çətindir? İnflyasiyadan danışanda biz 2 amilə diqqət yetirdik. Bir, nə dedik? Qiymətlərin ümumi qalxımıdır. Elə deyil. İkinci bir tərəfdə pulun alıcılıq qabiliyyətinin aşağı düşməsi. Və bundan uyğun olaraq da inflyasiyanın yaranma səbəblərindən danışanda adətən biz 2 istiqamətdə inflyasiyadan danışırıq. Bir, tələb inflyasiyası. İkincisi isə xərc inflyasiyası. Yəni bu təklif tərəfdən gələn bir element. Tələb inflyasiyası nədən yaranır? Əhalinin gəlirləri artır. Fərz eləyək ki, əhalinin gəlirləri real olaraq doğrudan da artım baş verir. Yəni müəyyən səbəblərdən gəlir səviyyəsi artır, iş yerləri artır, digərləri. Ancaq iqtisadiyyatın bu artıma uyğun olaraq mal və xidmət təklif etmə imkanları olmur. Cəmiyyətin fərz eləyək ki, ötən il ümumi cəmiyyət cəmi 1 milyon manat xərcləməli idi. Bu il gəlirlər qalxdı, 1,5 milyon oldu. Ancaq bu 1,5 milyonluq gəlirlər müqabilində iqtisadiyyatın ona təqdim edəcəyi mal və xidmətlər yoxdur. Əvvəlki həmin 1 milyon manatlıq mal və xidmət qalıb. Onda qiymətlər avtomatik qalxır və 1,5 milyonluq səviyyədə o pul onların əlindən alınır. Yəni bax bu qiymət faktiki olaraq nə baş verdi? Alıcılıq qabiliyyətinin, pulun alıcılıq qabiliyyətinin aşağı düşməsi baş verdi. Bu hal mümkündürmü? Mümkündür. Yəni bu halda əmək haqları istehsaldan, məhsuldarlıqdan daha yüksək artım baş vermiş olur. Zaten bununla bağlı iqtisadiyyatda özünə məxsus bir yanaşmalar da var. İkinci, çox vacib bir məqam, dövriyyədə pul kütləsinin artması. Zaten biz indiki danışdığımızda da o var idi. Ancaq bu nədən idi? Əmək haqlarının artımı və digər səbəblərdən, gəlirlərin artması səbəbindən. Gəlirlər də müxtəlif səbəblərdən artır. Əgər o gəlirlər artdıqca, məsələn, Azərbaycana böyük neft pulları gəldi. Əgər o neft pulları sterilizasiya olunub, neft fonunda yığılmasaydı, onun təsirləri daha böyük ola bilərdi. Zaten
dövriyyəyə buraxılan böyük pul kütləsinin yaratdığı özünün fəsadları var idi. O öz yerində, yəni alıcılıq qabiliyyətinin artması nə baş verdi? Bizdə alıcılıq qabiliyyəti artdıqca biz xaricdən daha çox mal ithal etməyə başladıq. Və bu da öz təsirini göstərir. İkinci bir amil isə dövriyyəyə əlavə pul kütləsi buraxılır. Əmək haqları, gəlirlər artır, onun arxasında real istehsal dayanmır. Nədən dayanır? Məsələn, hökumət büdcə kəsrinin artması səbəbindən və yaxud başqa səbəblərdən dövriyyəyə əlavə pul kütləsi buraxılır. Və bu pul kütləsi gəlirlərin artmasına səbəb olur. Yenə gəlirlərə gəlib çıxırıq. Bu tələbi artırır. Və pul kütləsinin artmasına uyğun olaraq da istehsal artmadığına görə, təklif artmadığına görə qiymətlərin qalxması prosesi baş verir. Monetar amil olaraq çıxış edir bu halda. Bu da geniş yayılmış bir hal olur. Bu müxtəlif səbəblərdən olur. Bu bəzən əmək haqları vaxtında verə bilmədiyinə görə, pensiyaları vaxtında verə bilmədiyinə görə Mərkəzi Bankın pul çap etməsi qaçılmazlığından yarana bilir. Yaxud əhalinin gözləntilərindən asılı olaraq pulun dövriyyə sürətinin artmasından yarana bilir. Pulun dövriyyə sürəti artır. Məsələn, 2015-ci ili düşünün. Əvvəllər manat dövriyyədən çıxarılır. Manata etibar var. Möhkəmdir dollara nəzərən. Və dövriyyə buraxılan pulun böyük əksəriyyətini insanlar hansısa formada ya evdə saxlayırlar, ya hansı formada, yəni ehtiyat pul saxlayırlar. Və birdən-birə dolların qalxması gümanı, ehtimalı insanları manatı verib dollar almağa təşəbbüs yaradır və manat kütləsi axır iqtisadiyyata. Və bu manat kütləsi vaxtında dövriyyədən çıxarılmasa, o qiymətlərin çox kəskin artmasına gətirib çıxara bilər. Bu halda bizim üçün yadınızda saxlayaq, dollar, valyuta bizim üçün pul rolunda çıxış eləmir. O bizim üçün əmlak rolunda çıxış edir və ona görə də o bizim üçün mal və xidmətlərin alışına bərabər bir proses gedir. Zaten məsələn bizdə ötən ilki hökumətin elan elədiyi 14.4%lik inflyasiyanın hökumət deyir ki, bizdə monetar amillərin rolu çox azdır. Proseslərə baxanda da bu az görünür. Hökumət deyir ki, bu daha çox xərc inflyasiyasına bağlıdır. Bəs nədir xərc inflyasiyası? Xərc inflyasiyası, eyni zamanda hökumət deyir ki, bu yalnız ölkə daxilindən qaynaqlanmır. Bu daha çox xaricdə, ölkədən kənarda baş verən proseslərdən qaynaqlanan, ithal olunan bir inflyasiyadır. Bəs bu inflyasiya proseslərini hökumətin məsuliyyətini azaldırmı? Azaltmır. Niyə biz ithaldan bu qədər asılıyıq? Sual. Əgər ithaldan bu qədər asılı olmasaq, elə deyilmi? Bu qədər ümumi qiymət artımında bu qədər böyük rol oynaya bilməz. Yəni, ithal olunan inflyasiya varsa, bunun bir səbəbi də dünyada baş verən proseslərdən daha çox bizim nə ithal etdiyimizdən bağlıdır. Nə ithal edir? İthalımızda üstünlük təşkil edən nədir? İstehlak malları. Niyə bu qədər böyük asılılığımız var? Sualın biri tərəfindən gəlir. Ancaq bütün halda xərc inflyasiyası sözün kökündən dayanan söz nədən ibarət? Xərclər artır. Məhsulun bazara çıxarılmasının xərcləri artır. Bu ya ölkə daxilində resursların bahalaşması səbəbindən qiymətin qalxmasını şərtləndirir ki, biz xam mal, materialı daha baha alırıq, topdan satış qiymətlərinin qalxması var, xaricdən gətirilən xam mal, materialının qiyməti qalxması var və s. Xərclər artır. Xərclər artırsa biz nə baş verir? Artıq daha yüksək qiymətə bu mal satılmalıdır. Alıcılıq qabiliyyətinin aşağı düşməsi və bundan doğan bir zəncirvari iqtisadi proseslər var. İkinci bir hal, ölkəyə gətirilən malların qiyməti qalxır. İndi ölkəyə gətirilən malların qiyməti nəyə qalxır? Həmin ölkələrdə bu məhsulun istehsalı baha başa gəlir. Bir, mümkündürmü? Təbii mümkündür. İkinci hal, biz ithal etdiyimiz məhsullara əlavə rüsumlar və digər elementlər qoymaqla qiyməti qaldırmışıq. Bu da mümkündür, elə deyil? Zaten bizdə baş verir. Məsələn, siz dünyanın heç bir ölkəsində Dövlət Gömrük Komitəsinin dövlət büdcəsinə olduğu, məsələn, o üzərinə düşən məhsul olduğu vəsaitin artımını, məsələn, biz 30% artıq dövlət büdcəsinə pul yığmışıq deyil, Dövlət Gömrük Komitəsindən belə hesabat görməzsiniz. O ancaq bizdədir. Gömrük Komitəsinin funksiyası fiskal funksiya deyil. Heç bir halda. O, ölkənin sərhədlərinə gələn məhsulların təhlükəsizliyini qorumalıdır. Nəzarət etməlidir. Siz niyə dövlət büdcəsinə vəsaitin doldurulması ilə bağlı, daha çox vəsait cəlb etməsinə bağlı fəxr edirsiniz? Bu, onun funksiyasına aid deyil. Yəni,
Burada da çox önəmli məqam var. Ölkəyə gətirilən malların qiyməti ya xaricdə məhsul istehsalı baha başa gəldiyinə görə qiymət qalxıb, ya da onlar ölkəyə daxil olarkən onlara əlavə hansısa xərclərə başa gəlir, rüsumlar artırılır, şapkalar artırılır, digər nələrsə bu qiymət baha başa gəlir. İnflyasiyanın yaranma səbəblərinin ortaya çıxarılması çox önəmlidir. Çünki inflyasiya ilə mübarizə aparmaq üçün, anti-inflyasiya siyasətini həyata keçirmək üçün biz onun əsl səbəblərini bilməliyik. Və bu baxımdan da təbii ki, ən vacib məqama gəlirik. İndi yenə mövzunun təbii genişliyi imkan vermir bütün detallarına varaq. Bəs necə bu inflyasiya ilə mübarizə aparmaq lazımdır? Təbii ki, tarazlı iqtisadiyyat şəraitində adətən inflyasiya prosesləri böyük olmur. Bizim iqtisadiyyat da zaten neft sektorundan asılıdır, neft-qaz gəlirlərindən asılıdır. Hələ ki, bu asılılıq davam edir. İqtisadiyyatın strukturunun özü, hətta bir qədər belə deyək də, Azərbaycanda istehsalda, pul dövriyyəsində böyük bir hissəsi Bakı-Sumqayıt ərazisində formalaşıb. Regionlarla bağlı çox ciddi natarazlıqlar var, tarazsızlıq var və s. belə deyək ki, bu özü inflyasiya yaradan bir prosesdir. Ancaq inflyasiyanın qarşısına alınması zamanı onun səbəblərini bilmək nəyə xidmət edir? Çünki bir var ki, anti-inflyasiyanın təsirlərinin azaldılması, özdə inflyasiyanın təsirləri çox böyük olur. Yəni, inflyasiyanın faiz dərəcəsi artdıqca, inflyasiya 10%-dən yüksək qalxanda nə baş verir? Cəmiyyətin yoxsul təbəqələrinin yenidən yoxsullaşması prosesi baş verir. Gəlirlərin yenidən bölgüsü baş verir və inflyasiyanın ən böyük təhlükəsi ondan ibarətdir ki, inflyasiya dövrlərində pul yoxsul təbəqələrdən varlı təbəqələrə axır. Niyə? Çünki yoxsul təbəqələrin əldə etdiyi gəlirlər, o belə deyək ki, daha çox sabit gəlirə bağlıdır. Ancaq həmin o varlıqda özəl sektor digərlərini, yəni o böyük pul gəlirlərini, onlar daha çox, onların gəlir əldə etmə imkanları, gəlir əldə etdiyi mənbələr, inflyasiya prosesinə uyğun olaraq orada qiymətlərin qalxması və onların gəlirlərinin artması prosesi baş verir. Yəni bu baxımdan inflyasiya 10%-dən artanda cəmiyyət üçün çox ciddi sosial problemlər yaradır. İndi inflyasiyanın təsirlərini azaltmaq üçün nə olmalıdır? Həmin o yoxsul təbəqələri imkan verilməlidir ki, o kompensasiya olunsun. Onlara verilən müavinətlər artırılmalıdır, pensiyalar artırılmalıdır, əmək haqqları artırılmalıdır. Və biz bu artımın müqabilində istehsalı artıra bilməyəcəksə nə baş verəcək? Yenə qiymət artımı yaradacaq. Və ən vacibi, o qiymətlərin, inflyasiyanın, əmək haqqlarının artımı haqqında söhbət başlayan kimi psixoloji təsirlər öz rolunu oynayır. Onun psixoloji təsiri daha tez özünü göstərir, nəinki o qiymətin artması. Yəni bu, inflyasiyanın təsirlərinin azaldılması baxımından atılan addımların ziddiyyətli xarakteridir. Ancaq bir də var ki, inflyasiyanın özünün anti-inflyasiya tədbirləridir. Bu da iki qrupa bölünür. Qısa müddətli dövr və uzun müddətli dövr. Qısa müddətli dövrdə anti-inflyasiya tədbirləri daha çox, məsələn, dövriyyədən pul kütləsinin sıxışdırılması və monetar amillər vasitəsilə həyata keçirilə bilir. Hökumət pulun qiymətini qaldırır. Yəni, necə hökumət deyəndə Mərkəzi Bank onun səlahiyyətindədir. Yəni, o uçaq dərəcəsini qaldırmaqla pulun qiymətini qaldırır, faiz dərəcəsindən. Pula olan tələbatı azaldır. Kommersiya banklarının daha az kredit verə bilməsi üçün belə deyək, ehtiyat normalarını artırır. Yəni, bu klassik pul kredit alətləri vasitəsilə istifadə edir. Və ona görə də tələbin azaldılmasına nail olur. Bunun da əks təsiri var. Pul qiyməti qalxdısa, pul təklifi azaldısa, kredit alma imkanları azalır, istehsala bu təsir göstərir. Düzdür, burada da çox önəmli məqam var. Bizdə bütün kreditləşmədə istehlak kreditlərinin payı hardasa 60%-ə çatır. Zaten böyük bir faiz şəksizdir, yəni istehsal kreditləri az. Ancaq onunla belə bu faizin qalxması istehsal kreditlərinin də azalmasına, öz növbəsində investisiya fəallığının azalmasına və son nəticədə yenə də inflyasiya proseslərinin güclənməsinə aparıb çıxarılma amil olur, yaxud asal. Ona görə də inflyasiyanın, əgər biz inflyasiya proseslərinin qarşısında davamlı olaraq bir davamlı iqtisadi şəklini almaq istəyiriksə, bu uzun müddətli proseslər burada çox önəmlidir. Bunda yol nədən keçir? Ölkədə normal istehsal münasibətlərinin yaradılmasından, istehsalın qurulmasından. Yəni, xidmət keyfiyyəti ilə bağlı, istehsal sahələrinin daha çox inkişaf etməsi, elə istehsala nail olmaq, orada məhsulun qiyməti daha aşağı olacaq. Təbii ki, bu özü geniş bir mövzudur. Buna nail olmaq yolları da çox genişdir. Yəni, söhbət
o prosesdən gedəcək ki, ölkə iqtisadiyyatının strukturu dəyişiləcək. Sahibkarlığa azad sahibkarlığa meydan veriləcək. İqtisadi fəallıq güclənəcək. Yəni görürsüz, inflyasiyanın elə ən ciddi məsələsi ondan ibarətdir ki, bəzən belə deyək ki, onun qarşısını almaq üçün atılan addımlar onu artıran amillərə çevrilir və yaxud onu aradan qaldırmaq üçün atılan addımlar müəyyən dövr üçün öz-özlüyündə daha da inflyasiyanı gücləndirən amilə çevrilir. Və yaxud azaltmaq üçün addımlar həm də inflyasiya, belə deyək ki, istehsalın azalmasına aparıb çıxaran amil olur. Yəni bu baxımdan inflyasiya, anti-inflyasiya siyasəti son dərəcə həssas bir mövzudur və o çox ciddi bir, əslində qalsa çox dəqiq diaqnoz qoyulub və o diaqnoz üzrə müalicənin aparılmasını tələb edir. Ümumi halda mən demək istədiyim bu qədər. Thank you.